danışırsınız. Yoxdura səbəb olmadı. Başa düşmədim. Buna hörməsiz idi. Yoxdura səbəb olmadı. Deyirlər toy olacaq. Bəli, bəli, düz eşitdiniz. Tez-tez onu açıq-saçıq şəkillər çəkdirdiyi üçün qınadılar. Bəziləri isə onun ailə qurmasına ümumiyyətlə inanmadı. Bəziləri isə haqqında olmazın sözlər danışdı. Ancaq Afaq Aslan bütün bu deyilənlərə məhəl qoymayaraq toy anonsu verdi. Və evlilik xəbərini ilk olaraq Show News kamerasına etiraf etdi. Toy olacaq. Toy olacaq. Vau! Deyirlər ki, toy olacaq. Toy olacaq. Toy olacaq. Vau! Nə vaxta planlaşdırırsınız? İnşallah məhrəmlikdən sonra. İnşallah məhrəmlikdən sonra. Sən Allah, de görək gizli saxladığın bir şey var? Hər şeyin ortalıqdadır. Mən ümumiyyətlə şəxsi həyatımla bağlı çox açıqlama verməmişəm. Həmişə şəxsi həyatımı gizli saxlamışam. Amma buna baxmayaraq mediada adım çox insanlarla hallanır. Aynəbim Afaq ondan eşq yaşayır, Afaq filan kəsindən sevgi macərası yaşayır. Mən buradan bütün insanlara demək istəyirəm ki, yəni şayələrə aldanmayın. Afaq ərə getməyə hazırlaşır. Afaq ərə getməyə hazırlaşır. Bir dəqiqə, bu xəbərləri özün yayırsan da, indi də gəlib ərə gedirəm deyirsən, yaddaşım məni aldatmırsa, bu artıq üçüncü ərə getmək xəbərindir. Qismət alın yazısı. Yaman ürəkdən gülürsən. Bəlkə də o mənim alın yazımdır, nə deyə bilərəm. Çünki mən elə bir insanam ki, mənim könlümü ovsunlamaq hələm-hələm hər kişinin işi deyil yəni. Deyəsən, iş bu dəfə daha ciddidir. Ərə getmək xətrinə özünə yalancı toy edir və yaxud da övlad dünyaya gətirmək xətrinə uşağım olsun, ayrılım, sonra öz həyatımı yaşayayım. Hər şey geyimlə ölçülmür. Açıq-saçıq geyinsəm də, mən həmişə elə bir düşüncənin sahibi olmuşam ki, mən ya sevib ailə quraram, ya istədiyim adamın həyat yoldaşı olaram, ömürlük o insanla birlikdə qocalaram, onunla birlikdə yaşayaram. Ya da ki, sevmirəm, elə ölənə kimi subay yaşayaram da. Yəni, tam könlümə yatan bir insan olmasa, mən ailə qurmaram. Çünki mənim üçün sevgi hər şeydən önəmlidir. İnşallah toy tarixi bəllidir yoxsa? Hələ tam olaraq bəlli deyil, amma bəlli olsun. Şair demiş, zülf pərişan, sinə gərdan. Yəni, bu cəzibədarlığı qısqanıb eləmir? Qısqanır. Olmaya sən də bəzi şov nümayəndələri kimi yalançı toy etmək qərarına gəlmisən. Yox, əksinə mən onlardan stimul alıram. Demək ki, mən varam ki, məndən danışırlar. Yaxşı da, yenə də gündəmə gəlmək üçün köhnə yalanlarına əl atırsan sualını vermişdik ki, Afaq Aslan müsahibəni yarıda kəsib, kameramıza hücum çəkdi. Nə yalanlarsınız? Yoxdur, əsəm. Başa düşmədim, buna hörməsiz idi. Yoxdur, əsəm. Başa düşmədim, buna hörməsiz idi.